İnsan həyatda məna tapa bilməyəndə, həyatdakı əsas məqsədini müəyyənləşdirməyi bacarmayanda xoşbəxt ola bilmir. İnsan müəyyən vəzifədə ucalmaq üçün, müəyyən vəzifəyə çatmaq üçün ailəsini belə unudur, dostunu belə unudur, karyera. Bax, bu təhlükəli bir şeydir. Yəni, xoşbəxtliyi karyera ilə əlaqələndirmək düzgün deyil. Ailələr dağılır. Həqiqi xoşbəxtlik insan daxilində, ürəyində hiss edir, ruhunda hiss edir. İnsan ruhu ilə məşğul olduqda xoşbəxtliyin nə olduğunu hiss edir. Bismillahirrahmanirrahim. Salam əziz və hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Bugün xoşbəxtlik nədir? Bugünkü dünya, bu modern dünyada insanlar nəyə görə xoşbəxt olmurlar? Mənəvi boşluqdan şikayət edirlər. Bax, belə bir söhbətimiz olacaq. Həm söhbətim dəyərli qonağım Azərbaycan İlahiyyat İnstitutunun dosenti, fəlsəfə üzrə fəlsəfə doktoru Elvüsal Məmmədovdur. Salamlayıram sizi. Xoş gördük, Oqtay müəllim. Əvvəldə dediyim kimi, müasir dövrümüzdə, bu modern dünyamızda insanlar şikayətlənirlər, mənəvi bir boşluqdan əziyyət çəkirlər. Xoşbəxtlik bilmirəm axtarırlar ya necə, axtaran bəlkə tapar. Amma xoşbəxtlik intizarındadırlar, gözləntiləri var. Xoşbəxt ola bilmirlər bir sözlə. Bu barədə danışaq. Oqtay müəllim, çox mühüm mövzuya toxunmusunuz. Müasir insan xoşbəxt olmaq istəyir. Ümumiyyətlə, insan xoşbəxt olmaq üçün doğulub. Allah bizi bu dünyada xoşbəxt olaq deyə, axirətimizi də xoşbəxtcəsinə qazanaq deyə yaradıb. Amma müasir insan xoşbəxtliyi tapa bilməməyindən şikayətlənir. Çünki xoşbəxtliyi yanlış yerdə axtarır. Bəli, xoşbəxtlik kitab oxumaqla, təhsil almaqla insanda hasilə gəlmir. Yaxud biz xoşbəxtliyi özümüzdən kənarda axtarmamalıyıq. İnsanı xoşbəxt eləyən onun daxilidir, könlüdür. İnsanın könlündə əgər xoşbəxtlik peyda olarsa, o ətrafa da xoş nəzərlərlə baxacaqdır. Müdrik insanlardan biri deyir ki, iki cənnət var. Biri dünyada, biri axirətdə. Dünya cənnətinə daxil olmayanlar, axirət cənnətinə də daxil ola bilməzlər. Nədir dünya cənnəti? Dünya cənnəti insanın qəlbində Allahı tapıb xatircəm olmasıdır. O cənnət qəlbdədir. Yəni, xatircəm qəlb cənnətdir. İnsan məhz aram tapan, xatircəm olan bir qəlbə sahib olduqda xoşbəxtliyi hiss eləyə bilir. Və başa düşür ki, xoşbəxtlik necə də ali bir hissdir. Xoşbəxtlik duyğudur, hissdir. Xoşbəxtlik qəlblə hiss olunar. Biz xoşbəxt olmaq istəyiriksə, mənəviyyatımızla, mənəviyyatımızın qərar tapdığı könlümüzlə məşğul olmalıyıq. Və modern insan, bəli, deməliyik ki, xoşbəxt deyildir. Modern insan yaxşı yaşayır. Modern insanın həyatı rifahla, zənginliklərlə doludur. Modern insan təhsillidir. Modern insan okeanın dibini öyrənir. Uzaq kainatı öyrənir. Aya enir, amma öz qəlbinə enə bilmir. Qəlbinə enə bilmədiyi üçün o qəlbi ilə məşğul olmur. Qəlblə məşğul olmaq modern insanın gündəlik fəaliyyəti arasında yoxdur. İnsan həyatda məna tapa bilməyəndə, həyatdakı əsas məqsədini müəyyənləşdirməyi bacarmayanda xoşbəxt ola bilmir. İnsan həyatda məna tapmalıdır. Həyatın mənasını tapmalıdır. Həyatdakı əsas məqsədinin nə olduğunu bilməlidir. Əks halda bu qəlb rahat ola bilməz.
Bilirsinizmi, məqsədlə məna arasında bir körpü vardır. İnsanın məqsədi nədirsə, həyatın mənasını da onda görməyə başlayır. Ümumiyyətlə, ailədə nədən danışırlarsa, daha çox nəyə köklənirlərsə, uşağın gələcək həyatında həmin danışılanlar məqsədə çevrilir. Əgər ailədə ata-ananın əsas söhbəti maddiyyat ətrafındadırsa, vəzifədə önə çəkilmək ətrafındadırsa, yaxud həyatdakı əsas məqsədlərinin abad evə sahib olmaq, bahalı maşınlarda gəzmək olmaqdırsa, əlbəttə ki, uşaq həyatdakı məqsədini məhz maddiyyat ətrafında kökləyəcəkdir və ona yönələcəkdir. Və ümumiyyətlə bir insanın məqsədi nədirsə, insan da odur. Və düşünürəm ki, zövq dalınca deyil, həyatda məna dalınca, yəni mənəviyyat dalınca qaçmaq bizim həyatımızı mənalı eləyə bilər. Və bizi xilas eləyə bilər. Və bizi xilas eləyə bilər. Bilirsinizmi, həyatda məna tapa bilməmək insanda elə bir boşluğa səbəb olur ki, biz o boşluğu doldurmaq üçün hər şeyə əl atırıq. Bütün əyləncə növlərinə. Əyləncədən tutmuş hər şey. Bugün deyirlər ki, həyatın mənası yaxşı təhsil almaqdadır. Yaxud özünə gün ağlamaqdadır. Bunlar məşğuliyyətdir, məna deyil. İnsan sadəcə özünü məşğul edir. Baxın, tarixdə elə savadlı, elmli liderlər olub ki, böyük müharibələrə səbəb olublar. Səbəb olublar. Çünki insan boşluğu doldurmaq üçün hər şeyə əl atır. Çünki insan həyatda məna dalınca qaçan, məna axtaran yeganə canlıdır. Bu ancaq insanda vardır. Təbii ki, biz elmin əksinə getmir ya, bu sözlə demirik ki, savadsız olsun insan. Yəni bu o anlama gəlmir. Qətiyyən. Mənim dediyim ondan ibarətdir ki, yaxşı evə sahib olmaq, yaxşı təhsil almaq, bunlar məşğuliyyətdir. Bunlar vasitələrdir. Bu həyatın mənası deyildir. Çünki insanı Allah elə yaradıb ki, yaxşı təhsil aldıq, sonra yaxşı evə sahib olduq, sonra, bax bu sonralar bir-birinin ardınca sonsuz ardıcıllıqla gəlir. Və insan bir məqamdan digər məqama yüksəldikdə o məqamın artıq nisbi olduğunu anlayır, daha ali məqama doğru gedir. Bu baxımdan bütün bunlar məşğuliyyətdir. Və Allah varsa məna vardır. Allah varsa məqsəd vardır. Əgər Allah yoxdursa, hər şey fanidir, hər şey müvəqqətidir və hər şey mənasızdır. Hər şey Allah mövcud olduqda məna və dəyər qazanır. Maraqlı bir məsələdir bu həqiqətən. Həyatın inansız yaşamaq. Bəli, ona toxunacağam. Həyatın mənası Allahdır. Əgər Allaha inanırıqsa, Allaha həyatımızın əsas hissəsində yerləşdiririksə, həyatdan, Allahdan daha mühüm məsələ ola bilməz. Bir daha təkrarlayıram. Əgər Allaha inanırıqsa, əgər Allahı həyatımızın əsas güşəsində yerləşdiririksə, Allahdan mühüm məsələ ola bilməz. Nəyə görə mən deyirəm ki, Allah yoxdursa, hər şey fanidir və müvəqqətidir, mənasızdır. Bir anlığa düşünək ki, bizim ölümümüzlə hər şey bitir. Yoxdur da. Və yaxud bizə bəli xəbər verdilər ki, sabah dünyadan köçəcəksən. Labüd şəkildə köçəcəksən. Sizcə biz bax bu xəbərin fonunda sevimli telefonumuzun içində qurcalanacağıq-mı? Əsla. Dadlı yeməyimizi bişirib anamız, atamız, yoldaşımız gətirdikdə dadına belə baxmaq istəməyəcəyik. Çünki ölümün fonunda hər şey mənasızlaşır. Amma biz Allaha inandıqda ölüm Allahdan böyük deyildir. İnna lillahi və inna ileyhi raciun. Və biz ölmürük. Biz bir gerçəklikdən başqa gerçəkliyə keçirik. Yəni həyatdan əbədi həyata, Allaha keçid edirik. Bu birincidir. Bugünün insanı həyatda məna tapa bilmədiyi üçün, bugünün insanı həyatın mənasını yanlış şeylərdə axtardığı üçün xoşbəxtliyi tam mənası ilə hiss eləyə bilmir. Bir boşluq içərisindədir. Ona görə özünü məşğul eləyir. Biraz sadə dildə deyə bilərik də, bir adam kasıbdırsa,
kasıbdır, yoxsuldur və baxır həsrətlə o imkanlılara, varlılara və s. Və bu insan əgər iman olmasa, axirət, cənnət inancına sahib olmasa, bu adam əziyyət çəkəcək. Bu adam yeyəcək, özünü bitirəcək. Burada paxıllıq, həsəd, hər şey yaxud gələcək. depressiya. Depressiya. Niyə? Əgər biz desək ki, xoşbəxtlik pulla ölçülür, xoşbəxtlik abad mənzildə yaşamaqla ölçülür, xoşbəxtlik bahalı maşınlarda gəzməklə ölçülür deyiriksə, onda orta gəliri olan insan xoşbəxt deyil. Yəni biz bu anlayışı formalaşdırmamalıyıq. Bu bəşəriyyəti depressiyaya kollektiv şəkildə daxil etməkdir. Amma mən kifayət qədər insan tanıyıram ki, onun gəliri o qədər yüksək deyil, o qədər rahat qəlbə, o qədər nikbin ruha sahibdir ki, xoşbəxt ailəyə sahib. Bəli, xoşbəxt ailə, onun yaxşı dostları var. Yaxşı həmsöhbətləri var, övladları yaxşıdır. O insanın üzündən təbəssüm əksik olmur. Qəlbi o qədər rahatdır. İnsanda tanıyıram ki, hər şey var, amma gərgindir, narahatdır və o gərginliyi aradan qaldırmaq üçün, daxilindəki o boşluğu doldurmaq üçün daha nələr etmir. Deməli, bax o qəlbi rahatlatmaq üçün biz o fani, maddi nemətləri əsas məlhəm kimi seçməməliyik. Bu birincidir. İkincisi, bax, eynilə bu məsələyə, xoşbəxtliyi biz nisbi və müvəqqəti şeylərlə, məsələn, işdir, vəzifədir, puldur, gözəllikdir, bunlarla şərtləndirməməliyik. Bəli, işdir, sonra sağlamlıqdır, daha sonra yaxşı maşındır, yaxşı evdir. Bu xoşbəxtliyi yaradan elementlərdən biridir. Amma xoşbəxtliyin rəhni deyil, xoşbəxtliyin əsas şərti deyil. Çünki hər şey nisbidir. Bax, bugün pulum var və mən qəbul etsəm ki, pullu olmaq xoşbəxt olmaq deməkdir. Sabah o pul müəyyən səbəblərdən mənim əlimdən çıxanda, mən psixoloji olaraq özümü belə bir kodlamanın içinə salıram ki, mən xoşbəxt deyiləm. Və bu məndə depressiya, stres yaradır. Yaxud gözəllik. Filan kəs gözəldirsə xoşbəxtdir. Bu yanlış yanaşmadır. Bir ildən 2 ildən sonra gözəllik nisbi bir şeydir, nisbi bir şey. Baxın, bugünün insanı o xoşbəxtliyi yaxud həyatda özünü təsdiqi o gözəllikdə gördüyü üçün kosmetik cərrahlara aldanır və görürsən ki, təbii halda daha gözəl idi, daha xoşa gələn idi. Amma o yalançı təbliğatın təsiri ilə süni gözəlləşdirmə əməliyyatlarına özünü təhkim eləyib və həqiqətən də xoşa gəlməz bir vəziyyətə düşüb. Və ən faciəli tərəf ondadır ki, Oqtay müəllim, o özünün həqiqətən də gözəl olduğuna inanır. Ona inandırıblar. Yalançı, fake təbliğatla, reklamlarla inandırıblar. Müsəmmədəm, hətta üzr istəyirəm, təbii gözəlliyə malik olan bir şəxs olsun, bir neçə il özünü xoşbəxt sanır. Düşünür ki, mən xoşbəxt. Niyə hədiyyələr, bahalı hədiyyələr indi bunun gözəlliyinə görə filan əhatəsini alırlar bir neçə il və bu özünü xoşbəxt sayır, elə bilir ki, elə belə olacaq, amma bir neçə ildən sonra ki, bunun artıq rəngi solur, gözəlliyi aradan yavaş-yavaş getməyə başlayır və o ki, reklam agentləri bunun qapısını kəsdirirdilər, telefonunu kəsdirirdilər falan, onlar ondan üz döndərməyə başlayır və bu düşür bir boşluğa, dərin bir boşluğa. Hanı bəs xoşbəxt idin? Elə bir neçə ildən ibarətdir xoşbəxtlik. Bu da əsas məsələlərdən biridir. Bilirsinizmi, həyat fəlsəfəmizi müəyyən vaxtdan sonra başqa şeylərlə əvəzlənən nisbi şeylər üzərində qurmaq strateji düşünmə deyil. Biz elə bir şeyi həyat məqsədi seçməliyik ki, həmin şey bizi həyatımızın bütün mərhələlərində xoşbəxt eləsin. Yəni elə anlayışlara ki, məsələn, mənəviyyatın yaşı yoxdur. Mənəviyyatın mərhələsi yox. Məsələn, əgər həyatda kiməsə yaxşılıq eləməyə biz həyatımızın əsas məqsədi halına gətirmişiksə, bu yaxşılıq təkcə pul olanda edilmir ki, təbəssüm də bir yaxşılıqdır. Yəni bir insana maddi cəhətdən kömək yox, mənəvi cəhətdən kömək etmək də bu da yaxşılıqdır. İnsan var ki, yaşlaşsa da, cavan qalsa da o yaxşılığı hər zaman eləyə bilir. Məsləhət verməklə yaxşılıq eləyir, yol göstərməklə yaxşılıq eləyir. Görürsünüzmü? Bax, bu anlayış o qədər ülvi anlayışdır ki, onu zəngin insan da həyata keçirə bilir, zəngin olmayan insan da həyata keçirə bilir. Cavan insan da həyata keçirə bilir.
yaşlı insan da həyata keçirə bilir. Bax, belə şeyləri həyatın qayəsi halına gətirməliyik ki, xoşbəxt ola bilək. Daha sonra həyatda tək bir şeydən özümüzü asılı etməməliyik. Əgər biz həyatımızın mənasını tək bir şeydə görsək, yəni dünyaya aid, məsələn, biz vəzifədə görürük. Bəs vəzifədən çıxarıldıqda nə baş verəcək? Deməli, həmişə xoşbəxt olmaq üçün maraq və məşğuliyyət dairəmizi geniş tutmalıyıq. Belə bir deyim var. Ancaq bir şeyə bağlı qalıb, digər şeylərə əhəmiyyət verməyən insanla hər şeyə sahib ikən təkcə bir şeyə bağlı qalan insan arasında fərq vardır. Yəni, insan var ki, həyatının mənasını, məsələn, gəzməkdə görür. Dünya ölkələrini gəzməkdə görür və digər şeylərə əhəmiyyət vermir. Xəstələndin, pulun olmadı, gəzə bilmirsən. İnsanda var ki, həyatda hər şeyə sahib olur. Yəni, deyir ki, həyatımı mənalı eləyən təhsildir, yaxşı ailəyə sahib olmaqdır, puldur, yaxşı dostlara sahib olmaq, Allaha tapınmaq. Onlardan biri əlindən çıxanda, onsuz da o insanın xoşbəxtliyi əlindən alınmır. Çünki həyatını mənalı eləyən başqa məşğuliyyətlər var. Bu baxımdan bəli, biz bir şeyə bağlı oluruq, amma həyatımızı ancaq o şey üzərində qurmamalıyıq. Bu da çox mühüm məsələlərdir. Daha sonra insan əgər xoşbəxt olmaq istəyirsə, psixikasını sağlam saxlamağı bacarmalıdır. Bunun üçün biz təsir göstərib dəyişə biləcəyimiz şeylərə köklənməliyik. O şeylərə ki, biz təsir göstərə bilmirik, onu dəyişdirə bilmirik, ona özümüzü versək, bu şeylərlə özümüzü məşğul olsaq, üstəlik onlara da təsir göstərə bilməsək, dəyişdirə bilməsək, bu bizdə qayğı yaradacaq, stres yaradacaq. Məsələn, qlobal proseslər və qlobal istilənmə, yaxud qlobal xəstəliklər, yaxud qiymətlərin qalxıb enməsi qlobal müstəvidə. Mən bunlara təsir göstərə bilmirəm. Və yaxud keçmişdə baş verən hadisələr. Mən ona uyğunlaşmalıyam. Mən qəbul etməliyəm ki, bu şeyləri mən dəyişə bilmirəm. Və psixoloqlar deyir ki, insan bacara bilmədiyi şeylə mübarizə aparmağa başladıqda, onda davamlı şəkildə stres hormonu ifraz olunur. Stres insanı çökdürür, xoşbəxtliyini əlindən alır. Bax, bunlara da diqqət yetirmək lazımdır. Möhtəşəm. Sonda bir məsələyə istərdim toxunasınız. Ümumiyyətlə, bu sosial şəbəkələrdə belə aşılanır da, yəni xoşbəxtlik aşılanır insanlara. Bax, bu hansı xoşbəxtlikdən danışırlar? Bax, bu maraqlıdır. Çox maraqlı bir sual verdiniz. Yəni, sosial şəbəkələrin bir xoşbəxtlik anlayışı var. Və çox təəssüf ki, bu anlayış fake, yəni saxta anlayışdır. Reallıqda insanı xoşbəxt eləməyən anlayışdır. Təbii ki, altında reklamı da var, o da o öz yerində. Əlbəttə, bəli. Reklam çıxır oradan. Bugünün insanı, modern insan sosial şəbəkələrlə nəfəs alır. Bunu etiraf eləməliyik. Gecəsi, gündüzü sosial şəbəkələrdir. Və sosial şəbəkələr bu cür insanı idarə eləyir. Və bu insanın həyata baxışı, münasibətlərdə əsaslandığı dəyərlər də sosial şəbəkələrdən əxz olunur. Yəni, sosial şəbəkə nəyə düz deyirsə, bu insan həmin şeyə düz deyir, nəyə yanlış deyirsə, ona da yanlış deyir. Bugün sosial şəbəkələr, sosial şəbəkədən asılı olan insanlara aşılayır ki, xoşbəxt olmaq istəyirsinizsə, 3 şeyə əhəmiyyət verin. Onlardan birincisi, maddi nemətlərə sahib olun. Maddi nemətlərə sahib olun, xoşbəxt olacaqsınız. Bir izah eləyəcəyəm. Məsələn, bahalı restoranlarda nahar edin. Siz xoşbəxtlik hiss eləyəcəksiniz. Çox bahalı maşınlarda gəzin. Yaxud çox modern evlərdə yaşayın. Hədiyyələr qəbul eləyin. Bu sizi xoşbəxt eləyəcəkdir. Bu birincisidir. İkincisi, unikal hərəkətlərə yol verin. Unikal təcrübə yaşayın. Məsələn, egzotik yerlərə gedin.
stream idman növləri var. Hündür yerlərdən tullanın. Yaxud məşhurlarla şəkil çəkdirin. Onlara kitablarınızı imzaladın. Məşhur da dediyimiz zaman alimlər nəzərdə tutulmur. Müğənnilər, yaxud kino ulduzları. Yaxud deyirlər ki, xoşbəxt olmaq istəyirsinizsə, müəyyən yerlər var, təhlükəlidir. Mütləq oralara dırmanın. Məsələn, Everestə dırmanın. Məsələ, özünüzü isbatlayın deyil. Bax, bunlar insanlara xoşbəxtlik gətirir deyirlər. Çünki siz heç kimin etmədiyini eləyirsiniz. Amma xoşbəxtliyi bu şeylə əlaqələndirmək olmaz. Bir adam var ki, yenə deyirəm ki, o egzotik yerlərə gedə bilmir. İndi xoşbəxt deyilmi? Yaxud o ümumiyyətlə heç bir müğənni tanımır. Yaxud məsələn, o müğənnilərlə onun əlaqəsi yoxdur. Və sayvəlaq. Üçüncüsü isə fərdi nailiyyətlərinizə köklənin deyir. Məsələn, vəzifədə önə çəkilmək, müəyyən idmanda rekord qırmaq, dietada müəyyən nailiyyətə gəlib çıxmaq. Bax, bugün bu sonuncu dediyim məsələn təhlükəli cəhəti nədir? İnsan müəyyən vəzifədə ucalmaq üçün, müəyyən vəzifəyə çatmaq üçün ailəsini belə unudur. Dostunu belə unudur, karyera. Bax, bu təhlükəli bir şeydir. Yəni, xoşbəxtliyi karyera ilə əlaqələndirmək düzgün deyil. Ailələr dağılır. Dostluqlar pozulur. Uşaqlar tərbiyədən kənar qalır. Ata yaxud ana evdə tapılmır. Bütün diqqət karyera qazanmağa verilib. Yaxud bədəndə, görünüşdə başqalarından fərqlənmək, ideal olmaq. İfrat təbliğat bugünkü xüsusən modern qadına təlqin edir ki, sən ən ideal, cəlb edici, gözəl bədənə, formaya sahib olmalısan. Modern insan bu cür reklamların təsiri ilə öz təbii bədənini bəyənmir. Modern qadın öz təbii bədəninə üsyan eləyir və bütün diqqətini ideal bədənə nail olmaq kimi bir çətin işə verir və buna görə depressiya yaşayır. Buna görə daha vacib istiqamətlərə xərclənəcək maddiyatı bu işlərə tökür. Bax, bu əslində insanda narahatlıq yaradacaq bir şeydir. Bununla yanaşı sosial şəbəkələr bir insanın xoşbəxtliyini onun izləyicilərinin çoxluğu ilə şərtləndirir. Yəni, mənim əgər paylaşdığım hansısa bir məlumatı 1000 nəfər bəyənirsə, deməli mən tanınıram, deməli mən nüfuzluyam. Və görəndə ki, bəyənmələrin sayı aşağı düşür, depressiya yaranır. Stresə düşür, depressiyaya düşür. Bilirsinizmi, bunlar yalançı, virtual xoşbəxtlik anlayışlarıdır. Yəni, bir insanın izləyicisinin sayının çox olması hələ o insanın yəni, dəyərli, hörmətli insan olmağı mənasına gəlmir. Yəni, hər adam məşhur ola bilər, amma bəli, yaxud görəsən, hər məşhur insan xoşbəxtdirmi? Bəli, bu da məsələ. Görəsən, o insanın əlindən sosial şəbəkələri alsaq, yaxud bir neçə günün içərisində ondakı o bəyənmə sayını aşağı həddə indirsək, o insan əvvəlki o xoşbəxtlik duyğusunu daxilində hiss eləyəcəkmi? Hiss eləməyəcək. Depressiyaya düşəcək. Bu onu göstərir ki, bugünün sosial şəbəkələri müvəqqəti, ani xoşbəxtlik hissinə köklənir. O sizə davamlı, yaxud həmişə yaşar xoşbəxtlik bəxş eləyə bilmir. Qeyd etməliyik ki, insana uzun müddətli xoşbəxtliyi çətin işlər bəxş eləyir. Məsələn, ailəsinin qayğısına qalmaq, yaxşı dostlara sahib olmaq, fədakarlıq, başqaları üçün çalışmaq, ibadət etmək. Bax, bu sadaladıqlarım asanmı? Heç bir asan deyil. Ailə tərbiyə etmək, ailəyə baxmaq asanmı? Asan deyil.
Allaha ibadət etmək asanmı? Asan deyil. İbadət asan deyil. Nəfsinlə mübarizə aparmalısan. Yaxşılıq etmək, başqalarını düşünmək asanmı? Ego mane olur. Nəfslə mübarizə Bəli. Peyğəmbər Böyük cihad adlandırır. Bəli, nəfslə mübarizə böyük cihad hesab olunur. Amma sən bu çətinliklərin öhdəsindən gəlib, bütün bunları həyat fəlsəfənə çevirdiyində, sən heç vaxt səni tərk etməyəcək bir xoşbəxtlik hiss edirsən. Amma dediyim məsələlər, məsələn, sosial şəbəkələrin sənə qazandırdığı harasa bir məkana gedərkən hiss etdiyin xoşbəxtlik. Getdin, qayıtdın, nə oldu? Oradakən özünü xoşbəxt hiss edirdin. Qaydanda nə baş verir? Sən yenə boşluqdasan. Görürsünüzmü, insanlar səyahətdən qaydanda bir boşluq içərisində olurlar. Yəni, o yalançı xoşbəxtliyin yenidən onu çulğaması üçün bu davamlı səfərlərdə olmalıdır. Yaxud o yalançı xoşbəxtliyin onu bürməsi üçün davamlı şəkildə sosial şəbəkədə o yüksək bəyənmə nailiyyətinə sahib olmalıdır. Bu həmişə olmur. Bunlar müvəqqəti zahiri parıltıdır. Bu sənə müvəqqəti xoş hisslər bəxş edir. Həqiqi xoşbəxtlik insan daxilində, ürəyində hiss edir, ruhunda hiss edir. İnsan ruhu ilə məşğul olduqda xoşbəxtliyin nə olduğunu hiss edir. Bədəni ilə deyil, bədənlə də məşğul olmaq lazımdır. Təhsil də almaq lazımdır, gözəl də geyinmək lazımdır, yaxşı abad mənzildə yaşamağa da çalışmaq lazımdır. Bəs ruh? Ruhla heç mi məşğul olmayacaq? Ruhu unudacaq mı? İnanın ki, unudulmuş ruh, üstü örtülmüş ruh, siz yaxşı maşında gəzsəniz də, abad mənzildə yaşasanız da, səyahət etsəniz də, ekstrem idman növləri ilə məşğul olsanız da, sizi davamlı xoşbəxt eləyə bilməz. İnsan ruhu ilə məşğul olmalıdır. Və baxın, hansısa bir insana yaxşılıq etdiyinizdə, görürsünüzmü, o yaxşılığı etdiyiniz zaman hiss etdiyiniz xoşbəxtliyi heç vaxt başqa vaxt hiss eləyə bilmirsiniz. Bax, insanoğlu xoşbəxtlik duyğusu ilə həzzi fərqləndirməlidir. Biz o dediyim sosial şəbəkələrin bizə aşıladığı yalançı xoşbəxtlik situasiyalarında əslində həzz alırıq. Həzz almaqla xoşbəxtlik ayrı-ayrı şeylərdir. Bunlar ayrı-ayrı şeylərdir. Ümumiyyətlə, insan nə qədər çox həzz alırsa, bunu psixoloqlar deyir, o qədər o az xoşbəxtdir. Amma insan davamlı xoşbəxt olmağı bacarırsa, o həmişə həzz alır. Həzzi insan adətən tək başına almaq istəyir. Xoşbəxtlik isə başqaları ilə olanda insan da özünü göstərir, ailədə özünü göstərir, ailənlə birlikdəsən, dostlarınla birlikdəsən və yaxud şagirdlərinlə, tələbələrinlə birlikdəsən, onlara nəsə faydalı şey öyrədirsən. Sonra həzz almaq üçün mütləq maddiyyat lazımdır. Amma xoşbəxt olmaq üçün maddiyyata ehtiyac yoxdur. Yetər ki, sənin xatircəm, təmiz ruhun olsun. Yetər ki, Allahla olasan. Həzzin ömrü qısadır. Xoşbəxtlik isə bəzən insanda həmişə mövcud olur. Daha sonra, müəyyən vaxtdan sonra insan həzdən bezə bilir. Məsələn, çox istədiyimiz yeməyi yeyirik, əvvəlcə həzz alırıq. Müəyyən vaxtdan sonra tox oluruq, doyuruq, daha yemək istəmirik. Amma xoşbəxtlikdən bezən heç bir insana rast gəlmədi. Çünki xoşbəxtlik ruhla bağlıdır, həzz isə bədənlə bağlıdır. Xoşbəxtlik düzgün yerdə axtarmaq lazımdır. Xoşbəxtlik həyatın mənasında gizlidir. Xoşbəxtlik ruhda gizlidir. Xoşbəxtlik Allahla münasibətdə gizlidir. Və ümumiyyətlə xoşbəxt olmaq istəyiriksə 3 münasibət formasında özümüzü isbatlamalıyıq. Özümüzə münasibət, başqalarına münasibət, Allaha münasibət. Özümüzə münasibətdə Allahın bəndəsi olduğumuzu dərk etməliyik. Başqalarına münasibətdə onlara yaxşılıq etmək üçün dünyaya gəldiyimizi özümüzə aşılamalıyıq. Allaha münasibətdə onun hər şey olduğunu qəbul etməliyik. O bizim Rəbbimizdir. Bu dünyanın mənası da ondadır. Bu dünyada bizə yüklənən vəzifə də onunla bağlıdır.
Elvisa müəllim, inanıram ki, bu proqramı izləyən, diqqətlə izləyən insan xoşbəxt ola bilər və xoşbəxtliyin açarını əlində tuta bilər. Minnətdaram sizə, möhtəşəm idi həqiqətən də. Var olasınız. Bu cür proqram bizim indi proqramımızdır deyə, verilişimizdir deyə demirəm, amma belə bir proqram qiyməti belə pulla ölçüyə gəlməz. Həqiqətən bir insan bu məlumatları əldə edib xoşbəxt olmasa günah onun özündədir. Bəli. Allah razı olsun. Allah sizdən də razı sizə. qalsın Oqtay Var müəllim. olasınız. Mən sizin verilişinizə uğur arzulayıram. Böyük işlər Çox görürsünüz. sağ olun, var olasınız. Belə bir dövrdə bu cür verilişi ərsəyə gətirmək insanlara çox-çox lazımdır. Sizin kimi dəyərli insanlarla belə verilişlər dəyər tapır. Həqiqətən də var olasınız, həmişə olasınız inşallah. Siz Çox sağ olun. Var olun. Əziz və möhtərəm izləyicilər, Allah sizi bizi dünya və axirətin xoşbəxtlərindən qərar versin. Növbətə görüşənə dək sağ olun.